qısa şəkildə İsra bu hədisi oxuyun. Burada incə gözəl maraqlı nöqtələr var. Bu hədis deməli Buxarinin cənaza kitabındadır. 32-ci babda. 32-ci babın 47-ci hədisindədir. Burada gözəl bir hədisdir. Deməli deyir ki Ömərin ölüm zamanında insanlar ağlayırmış. Ömər deyir ki Ey Süheyb, mənə mi ağlayırsan? Halbuki Rasulullah ölü ailəsinin bəzi günahların ağlamaları dolayı əzab olunur. Yəni, burada hədisdə Ömər deyirmiş ki, bir insan ölür. Əgər ölən insanın yaxınları onun üçün ağlayırsa, o ölən insan əzab çəkir. Bunu Peyğəmbərin sahabəsi Ömər. Deyib, deməyib mi? Bunu özünüz bilərsiniz. Özünüz araşdırın. O, mənə aid bir mövzu deyil. Burada ardınca nə deyir? Deməli, deyir, Abdullah ibn Abbas bunu Peyğəmbərin xanımı Ayşəyə çatdırır ki, Ömər belə-belə dedi. Ayşə cavabı nədir? Burasını çox diqqət edin. Ayşə deyir ki, Allah Ömərə rəhmət etsin. Allaha and olsun ki, Rəsulallah ölən kəsin, ailəsin onun üçün ağlamasından dolayı əzab edir, hədisini söyləməmişdir. Ardınca deyir, Quran sizə kifayətdir. Ardınca da Ənam surəsinin 164-cü ayəsini oxuyur ki, heç bir günahkar başqasının günahını daşımaz. Və bunu üç kərə təkrar edir. Heç günahkar başqasının günahını daşımaz deməli ayələri Ənam 164, burada elə kitabın özündə Buxarı qeyd olunub. Ənam 164, İsra 15, Fatir 18, Zümər 7, Nəcm 38 ayələrdə keçib. Burada maraqlı incə nöqtələr var. İstəyirəm, çox diqqət eləsiniz bu incə nöqtələrə. Deməli, Ömər Peyğəmbərin sahabəsidir. Bunu hamı bilir. Peyğəmbər haqqında bir söz deyir ki, Peyğəmbər dedi ki, ölən insanın üçün ağlanması, ölən insan ona əzab çəkir. Düzdür. Ayşə bu nə dedi? Dedi, yox, Peyğəmbər sözü demir. Bak, bir, Ömər kimdir? Peyğəmbərə sahabəsi. Yaxın sahabəsi. Baxın, yaxın bir sahaba bu hədisdə göstərir ki, Peyğəmbərin adına yalan danışıb. Peyğəmbərin adına yalan danışıb. Əgər Peyğəmbərin sahabəsi Peyğəmbərin adına yalan danışırsa, biz bu şəxsin Peyğəmbər haqqında dediklərinə bundan sonra necə inana bilərik? Halbuki Buxarinin özünə yenə elm kitabında deyir ki, nə deyir? Peyğəmbərin adına yalan danışan cəhənnəmdə öz yerinə hazır bilsin. Yəni, biz bu şəxsin bundan sonra sözü necə inana bilərik? Bu insan Peyğəmbərin yanında olala Peyğəmbərə haqqında yalan danışır. Peyğəmbər bu sözü deyib. Biz bu şəxsin necə etibar edə bilərik? Bu şəxsin bundan sonra Peyğəmbər haqqında dediyi sözləncə inana bilərik. Bu bir. İkinci, diqqət edin. Bizə Peyğəmbər inkarçısı, reformçı, İslamı dəyişik eləyən, siz Peyğəmbərin sözünü inkar etsin deyənlər, istəyirəm ki, bu sözü Peyğəmbərin xanım Ayşə haqqına desinlər. Çünki Ayşə xanım burada iki gözəl nöqtəyə toxunur. Nə deyil? Deyir, Peyğəmbər bu sözü deməyib. Peyğəmbər sahabəsini burada yalan çıxartdı. İkinci nə deyil? Sizə Quran kifayətdir. Görün, bunu Peyğəmbər xanım Ayşə deyir ki, sizə Quran kifayətdir. Və o Peyğəmbər haqqında deyilən sözün yalan olduğunu neyini? Qurana vurur sözü. Həqiqətən Peyğəmbər o sözü deyib, deməyib. O sözün doğru, yanlış olması necə bildi? Quranla. Niyə Quranla bildi, gözəl insanlar? Çünki Peyğəmbər Qurana tərs danışa bilməz. Peyğəmbər Qurana müxalif danışa bilməz. Nədir Ayşə xanım? Sizə Quran kafidir. Heç bir günahkar digərinin yükünü daşımaz.